Türkiyə ilə Ermənistan arasında avialeyslər fevralın 2-sindən işə düşəcək. Türkiyənin Nəqliyyat və İnfrastruktur Nazirliyinin açıqlamasında deyilir ki, Türkiyə tərəfindən Pegasus aviaşirkəti İstanbul-İravan istiqamətində həftədə 3 dəfə, Ermənistan tərəfindən isə əks istiqamətə FlyOne Armenia şirkəti eyni sayda uçuş keçirməyə icazəsi alıb. Uçuşlar İstanbulun Sabiha Gökçen hava limanından reallaşacaq. İravandan ilk təyyarə fevralın 2-sində yerli vaxtla 19:50-də İstanbulda iniş edəcək. İstanbuldan isə həmin gün saat 23:35-də uçuş başlayacak.